Azərbaycanda növbədən kənar prezident seçkiləri üzrə səs vermə keçirilir. Prezidentlik uğrunda 7 namizəd mübarizə aparır. Bunlar hazırki prezident İlham Əliyev, Milli Məclisin deputatları Zahid Oruz, Qüdrət Həsənquliyev, Fazil Mustafa, Razi Nurullayev, Böyük Azərbaycan Partiyasının sədri İlşad Musayev və Fuad Əliyevdir. Azərbaycanın müxalifət partiyaları Musavat və Klassik Xalq Cəbhəsi partiyası seçkilərdə iştirak etmir. Azərbaycan Xalq Cəbhəsi partiyası isə seçkiləri boykot edir. Amerikanın səsinin müxbirləri fevralın 7-sində seçki məntəqələrində olub, səs vermənin gedişini izləyib. Sen yoklayandırsan, müşahede etsin, kes yerinden. Kes oturuyorlar, müşahede edilmezsen. Günün birinci yarısında seçki aktivliği müşahidə edilib. 23 saylı Nəsimi Səbail Seçki Dairəsinin 11 saylı seçki məntəqəsinin sədri Azər Babayev səs vermə ilə bağlı hər hansı problemin olmadığını bildirib. Bununla yanaşı müstəqil müşahidəsi səs vermənin yaxından izlənməsi üçün imkan verilmədiyini deyib. Gördünüz ümumiyyətlə, görürəm, etiraz edirsiniz. Sadəcə yaxından, yəni rahatlıqla müşahidə eləməyə icazə vermirlər, yəni müdaxilə edirlər. Halbuki mən seçki prosesinə heç bir halda, yəni səs verməyə də heç bir şəkildə müdaxilə edəmirəm, amma yəni mən gördüyüm qədərlə müdaxilə edirlər ki, mən rahatlıqla izləyim səs verməni. Bir də ki, sağ parmağına sprey vuruldu, halbuki sol parmağına vurulmaydı və bununla bağlı heç bir addım atılmadı, elə olduğu kimi də göndərdilər. Ümumiyyətlə də reaksiyaları agresivdir. Yeni Azərbaycan Partiyasının müşahidəçisi Adil Qafılov isə əksini düşünür. Seçicilərin bir qismi üçün müharibənin başa çatması təhlükəsiz həyat əsas faktorlardandır. Digər qism seçicilər isə həyat şəraitlərinin yaxşılaşdırılmasını, məvaziflərinin artırılmasını istəyir. Pərvanə Bayramova, Tapdıq Fəradoğlu, Bakıdan Amerikanın səsi üçün.